Ağdamın işğaldan azad olunmuş Mərzili kəndi yaxınlığında Türkiyə-Rusiya birgə monitoring mərkəzinin açılışı olub. Açılışda Azərbaycan Müdafiə Naziri Zakir Həsənov, Türkiyə Müdafiə Nazirinin müavini Yunus Əmrə Qaraosmanoğlu və Rusiya Müdafiə Nazirinin müavini Aleksandr Fomin iştirak ediblər. Zakir Həsənov, Yunus Əmrə Qaraosmanoğlu və Aleksandr Fomin əvvəlcə mərkəzin önündəki rəmzi qırmızı lenti kəsiblər. Sonra Azərbaycan, Türkiyə və Rusiyanın dövlət himnləri səsləndirilib. Azərbaycanın Müdafiə Naziri General Polkovnik Zakir Həsənov monitoring mərkəzinin açılış mərasimində çıxış edərkən deyib ki, 2020-ci ilin 27 sentyabr tarixində Azərbaycan ordusu Ermənistan Silahlı Qüvvələrinin növbəti təxribatının qarşısını alaraq əks hücum həyata keçirib. Ali Baş Komandanın rəhbərliyində 44 gün davam edən müharibə Azərbaycan Respublikasının tam qələbəsi və ərazi bütövlüyünün bərpası ilə başa çatıb. Azərbaycan Respublikasının prezidenti, Rusiya Federasiyasının prezidenti və Ermənistanın baş naziri arasında 10 noyabr 2020-ci il tarixində imzalanmış üç tərəfli bəyanatla atəşkəs rejiminə nail olunub və 30 ilə yaxın davam edən Dağlıq Qarabağ münaqişəsinə son qoyulub. Mərkəzin fəaliyyəti regionda uzun müddətli sülhün və təhlükəsizliyin bərqərar olmasına öz töhfəsini verəcəkdir. Eyni zamanda əminik ki, mərkəzdə bizim Türk və Rus həmkarlarımız arasında dost və işçi münasibətlər yaranacaqdır. Hörmətli tədbir iştirakçıları, Türkiyə və Rusiya hərbi quruluşlarının atəşkəsə nəzarət üzrə birgə mərkəzin açılışı münasibəti ilə təbrik edir. Onlara xidməti döyüş fəaliyyətlərində uğurlar arzulayıram. Türkiyə Milli Müdafiə Nazirinin müavini Yunus Əmrə Qaraosmanoğlu isə çıxışında Türkiyə, Rusiya və Azərbaycan arasındakı bu əməkdaşlıq ilə qarşılıqlı etibar və dostluq münasibətlərinin daha da güclənəcəyinə, xüsusilə bunun Azərbaycan və Ermənistan arasında mehriban qonşuluq münasibətlərinə töhfə verəcəyinə inandığını söyləyib. Türkiyə olaraq bugünə qədər olduğu kimi bundan sonra da Azərbaycanlı qardaşlarımızə dayanışma içində olacağımızı belirtir. Bu mərkəzin bölgənin istikrarına katkı sağlamasını ve bu sürecin sorunsuz bir şekilde tamamlanmasını temenni ediyor. Hepinizi saygıyla selamlıyorum. Rusiya Müdafiə Nazirinin müavini General Polkovnik Aleksandr Fomin isə deyib ki, ötən ilin payızında Rusiya Federasiyası, Azərbaycan Respublikası və Ermənistan Respublikası rəhbərlərinin səyləri və iradəsi ilə postsovet məkanında ən uzun müddətli və qanlı münaqişələrdən birinin dayandırılmasına nail olunub. Bölgədə stabil sülhün və təhlükəsizliyin təmin olması məqsədi ilə Rusiya və Türkiyə Müdafiə Nazirlikləri arasında Qarabağda atəşkəsə və bütün hərbi əməliyyatlara nəzarət üzrə birgə mərkəzin yaradılmasına dair qarşılıqlı sıx əməkdaşlıq yaradılıb. Bununla yanaşı, Azərbaycan rəhbərliyi tərəfindən bu cür gözəl mərkəzin yaradılması və təminatı ilə bağlı böyük işlər görülüb. Əslində bu bizim sülh məramlı fəaliyyətimizdə yeni mərhələdir. Bizim Türkiyə hərbiçiləri ilə əməkdaşlığımızın Suriyada çox gözəl nümunəsi var. Mən Rusiyalı və Türkiyəli hərbiçilərə üzümü tutaraq bildirmək istəyirəm ki, burada sülhün nə qədər tez və dayanıqlı olması sizin fəaliyyətinizdən asılıdır. Hamıya uğurlar arzulayıram. Türkiyə-Rusiya birgə monitoring mərkəzinin əsas məqsədi 2020-ci il noyabrın 10-da Azərbaycan, Rusiya və Ermənistan arasında bağlanmış üçtərəfli bəyanatın bəndlərinin və əldə olunmuş razılaşmaların yerinə yetirilməsinə nəzarət etməkdir. Birgə mərkəzin mühafizəsi Azərbaycan ordusunun hərbi qulluqçuları tərəfindən həyata keçirilir. Monitoring mərkəzində həm Türkiyə, həm də Rusiya tərəfdən 60 hərbi qulluqçu xidmət göstərəcək. Monitoring mərkəzinin Türkiyədən olan şəxsi heyətinə general-mayor Abdullah Qatırcı, Rusiyadan olan şəxsi heyətinə isə general-mayor Viktor Fidarenko rəhbərliyi edir.